Azərbaycan Qarabağda intensiv döyüşlərə son qoyan 10 noyabr bəyanatından sonra azad edilmiş rayonlara yeni investisiyalar axtarışındadır. Bu barədə ABŞ-ın Dövlət Departamentinin dərc etdiyi 2022-ci il investisiya hesabatları Azərbaycan adlı sənəddə qeyd olunub. Bildirilib ki, bu ərazilərin minalardan təmizlənməsi yenidən qurma səylərinin bir parçası olaraq Azərbaycan hökuməti üçün prioritet olaraq qalır. Azərbaycanın 2022-ci il büdcəsində bu ərazilərin bərpası və yenidən qurması üçün 2,2 milyard manat ayrılması nəzərdə tutulub. Bu vəsait yol, elektrik, qaz, su, kommunikasiya infrastrukturuna, təhsil və səhiyyə sektorlarına, həmçinin mədəni və tarixi abidələrin bərpasına istifadə ediləcək.